Yəqin ki, İlham Əliyev COP29'un Azərbaycanı bu şəkildə dünyaya təqdim edəcəyini əvvəl heç düşünməmişdi. O və komandası hesab edirdi ki, COP29'la təqribən Formula 1 kimi Azərbaycanın zahiri inkişafını, Azərbaycanın paytaxtındakı Bakıda ildə bir neçə dəfə sökülüb yenilənən asfaltların gözəlliyini, yeni təmir olunmuş binaların fasadlarını dünyaya təqdim edəcək və İlham Əliyev də bununla da Azərbaycanın güya sürətlə inkişaf edən ölkə imicini dünyaya təqdim edəcək və bütün indiyə qədər olan o tənqidlər də örtbastır ediləcək həmin bu parıltının arxasında. Yəni zahiri parıltı ilə bütün indiyə qədər olan o korrupsiya araşdırmalarını, işgəncə faktlarını, həbs faktlarını, siyasi məhbus mövzularını, seçici saxtakarlığını hamısını unutduracaqlarını düşünürdülər. Amma tamamilə əksi baş verdi. Və indi biz deyə bilərik ki, aylar öncəki biz beynəlxalq ictimaiyyətə müraciət edirdik. Bizim hörmətli və sadiq izləyicilərimizin yəqin yadındadır. Biz açıq şəkildə deyirdik ki, siz beynəlxalq ictimaiyyətə ünvanlayırdıq bu fikrimizi ki, 300 nəfərdən artıq siyasi məhbusun məhbəslərdə saxlanıldığı bir ölkəyə gəlib, sadəcə iqlimdən, ekologiyadan danışa bilməzsiniz. Mümkün deyil ki, insanların yaşamaq hüququ əlindən alınsın, əsas azadlıqları əlindən alınsın və siz də heç nə olmamış kimi gəlib Azərbaycanda sadəcə iqlim problemlərini müzakirə edəsiniz. Əlbəttə ki, iqlim problemləri çox önəmlidir. Amma əvvəlcə insanın bir yaşamaq hüququ və azadlıqları olmalıdır ki, sonra da onun deməli, iqlimlə və ekologiyayla bağlı problemləri də həll oluna bilsin və o da bu işdə iştirak eləsin. İndi biz artıq COP29 ərəfəsində deyə bilərik ki, demək olar ki, bizim konsepsiya qəbul olunur. Və bugün artıq Azərbaycanda COP-un keçirilməsi ilə bağlı, bu iqlim sammiti deyək buna, deməli, keçirilməsi ilə bağlı bəhs edən bütün nüfuzlu kütləvi informasiya vasitələri Azərbaycandakı repressiyaları xatırladırlar. Bütün nüfuzlu beynəlxalq təşkilatlar Azərbaycandakı repressiyaları xatırladırlar və sadəcə xatırlatmırlar. Siyasi məhbuslara azadlıq tələb edirlər. Ölkədən ciddi islahatlara başlanılmasını tələb edirlər. Bu yaxınlarda COP29-a hazırlıq məqsədi ilə bir aralıq tədbir keçirildi. Demək olar ki, böyük dövlətlərin əksəriyyətinin təmsilçiləri gəlmişdi. Çox yüksək səviyyədə olmasa da, amma müşavir, nazir səviyyəli təmsilçilər gəlmişdi. Və təsəvvür edin ki, ABŞ prezidentinin iqlim məsələləri üzrə baş müşaviri John Podesta belə, yəni iqlimlə məşğul adam. Bunun birbaşa sahəsi iqlimdir. O da deməli Azərbaycandakı görüşlərində çox açıq-aşkar İlham Əliyevin özü ilə də görüşmüşdü və açıq-aşkar ifadə eləmişdi ki, Azərbaycan insan hüquqları ilə bağlı beynəlxalq öhdəliklərini yerinə yetirməlidir. Yəni biz ona nail olmuşuq artıq. Yəni tək biz yox, dünyanın o tərəqqipərvər qüvvələri, hüquq müdafiəçiləri, azad media təmsilçiləri, hamımızın birlikdə səylərimizlə biz ona nail olmuşuq ki, indi artıq hətta iqlim fəalları özü də, nəinki ayrı-ayrı beynəlxalq təşkilatlar, iqlim fəalları özü də deyirlər ki, Azərbaycan hakimiyyəti insan hüquqları ilə bağlı öhdəliklərini yerinə yetirməlidir. Bu günlərdə ATƏT-də keçirilən tədbirdə də Azərbaycan müzakirə mövzusudur. Azərbaycanda məhkəmələrin müstəqil olmaması, Azərbaycan məhkəmələrinin sifarişli hökmlər çıxarması, Azərbaycanda hüququn aliliyinin təmin edilməməsi, ATƏT-in bu nüfuzlu toplantısının da əsas müzakirə mövzusudur. Və beləliklə biz bir göz gəzdirsək, Azərbaycandakı son vəziyyətlə bağlı açıqlamaları olan Avropa Birliyinin, Avropa Komissiyasının və Parlamentinin, Avropa Şurası Parlament Assambleyasının, ABŞ Kongresinin, o cümlədən Senatın Xarici Siyasət Komitəsinin, bir qrup kongresmenin açıqlamalarında, Azərbaycanla bağlı hesabatlar yayan bu yaxınlarda nüfuzlu beynəlxalq təşkilatların hesabatlarında, məsələn elə bu günlərdə son bir həftənin ərzində Freedom House hesabat yayıb və Azərbaycan hakimiyyətini dərhal siyasi məhbusların hamısını azad etməyə çağırır. Human Rights Watch çox ciddi bir hesabat yayıb, 73 səhifəlik və yeri gəlmişkən 33 nəfər siyasi məhbusun işini bir-bir araşdırıb
ve onu da dəqiqləşdirək ki, o 33 məhbusun hamısı Azərbaycanlı məhbuslardır ve axırda da belə qərara gəliblər ki, bütün siyasi məhbuslar azad edilməlidir. Amnesty International, Freedom Now ve onlarla başka nüfuzlu beynəlxalq təşkilatlar hesabatlar yayıblar ve Azərbaycan hakimiyyətindən tələb ediblər ki, COP29 ərəfəsi siyasi məhbuslar azad edilməlidir. Yəni bugün artık İlham Əliyev elə bir siyaset aparıb ki, Azərbaycan adı ilə paralel, çox təəssüf ki, bunu üzülərək vurğulayıram, siyasi məhbus deməli ifadəsi paralel işlənir. Azərbaycanın adı harada çəkilirsə, COP29-un adı harada çəkilirsə, mütləq həmin açıqlamada, bəyanatda, müsahibədə siyasi məhbus mövzusu da var. Ölkədəki işgəncələr, repressiyalar da var. Deməli, Azərbaycan hakimiyyəti nəinki istədiyinə nail ola bildi. Həmin bu Bakının tez-tez təmir olunan küçələrinin, fasadlarının parıltısı ilə həmin o korrupsiyanı da, işgəncəni də, siyasi məhbusları da görünməz eləyə bilmədi. Üstəlik, əksinə, bütün dünya Azərbaycandakı repressiyalardan heç zaman olmadığı qədər məhz indi xəbər tutdu. Tam məsuliyyətlə deyirəm ki, Azərbaycandakı repressiyalarla bağlı, siyasi məhbuslarla bağlı son 1-2 ayın ərzində gedən beynəlxalq mediyadakı yazılar və beynəlxalq təşkilatların hesabatlarındakı olan o dəqiqləşdirmələr qədər bütün əvvəlki illərdə material getməyib. Deməli, COP29-un keçirilməsi Azərbaycanın bu belə deyək, neft pullarının korrupsiyasına xidmət edən tikinti layihələrinə yox, Bakının abadlaşdırılmış küçə və meydanlarına yox, Bakıdakı əyləncə mərkəzlərinə yox, Azərbaycandakı repressiyaya cəlb elədi. Bugün artıq bütün dünyanın diqqəti Azərbaycan hakimiyyətinin repressiyalarıdır. Azərbaycandakı işgəncə və korrupsiyadır. Bir-birinin ardınca o qədər hesabatlar gəlir, o qədər yazılar gəlir ki, açığı hətta onların hamısı haqqında danışa da bilmir. Çatdırmaq olmur onların hamısı paylaşılsın. Amma dünya birliyi, beynəlxalq ictimaiyyət artıq əminliklə deyə bilərik ki, Azərbaycan haqqında eynən bizim kimi bütün məlumatlara malikdir. Necə Azərbaycan xalqı bilir ki, Azərbaycan hakimiyyəti üçün adam şərləmək, üzə durmaq, saxta ittiham irəli sürmək adi bir məsələdir. Necə Azərbaycan cəmiyyəti bilir ki, Azərbaycanda işgəncə nə qədər geniş yayılır və nə qədər anti-insani üsullardan istifadə olunur. Necə Azərbaycan cəmiyyəti bilir ki, ölkədəki seçkilər necə saxtalaşdırılır və hamısı saxtalaşdırılır. Ölkədəki hakimiyyət qurumları legitim deyil. Eləcə də bütün dünya artıq bunun hamısını bilir. Korrupsiyanı da bilir, seçki saxtakarlığını da bilir, həbsləri də bilir, işgəncəni də bilir, Azərbaycandakı hakimiyyətin legitim olmadığını da bilir, zorakı hakimiyyət olduğunu da bilir. Ona görə də hesab edirəm ki, bəli, İlham Əliyevin indi əsası var ki, COP29-a görə təəssüflənsin və peşman olsun. Əslində, COP29-un Bakıda keçirilməsi Azərbaycan hakimiyyətinin yox, Azərbaycanda hakimiyyətin yaratdığı eybəcərliklərin dünyaya təqdim olunmasına xidmət edib. İndi hələ də çıxış yolu var. Azərbaycan hakimiyyəti qalan həftələrdən demək, düzəliş edə bilər. Siyasi məhbusları azad eləmək, müəyyən islahat paketi təqdim etməklə, çünki bütün problemlər dərhal həll oluna bilməz. COP29-a qədər. Amma Azərbaycan hakimiyyətinin hələ də şansı var ki, siyasi məhbusları azad etməklə, və siyasi islahat paketini dünyaya və Azərbaycan xalqına təqdim etməklə bu tənqidlərdən yaxasını qurtarsın. Əks təqdirdə Azərbaycan hakimiyyəti dünyanın o ən qəddar rejimləri ilə beynəlxalq ictimai rəydə bir sırada dayanmış olacaq.